Dəyərli izləcilər, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində mərkəzdə Heydər Parkının qarşısında yeni tikili 16 mərtəbəli binanın 14-cü mərtəbəsində ümumi sahəsi 105 kvadratmetrdən ibarət 2 otağlı, 3 otağa düzəlmə mənzilimiz çıxıb satışa. Məzilin bütün pəncərləri parka baxır. Birinci otaq buradır, uşaq yataq otağı kimi nəzərdə tutulub. Yalnız bu otaqda Bələdiyyədə müstəqil pəncərə yoxdur. Digər bütün otaqların özünün müstəqil pəncərəsi var. Dəhliz kifayət qədər iri saxlanılıb. Mənzil küncə düşən mənzil deyil. Keçək qonaq otağı ilə tanış olaq. Normal ölçüdə qonaq otağı var. Bu binalarda az hallarda ev çıxır satışa. Yerləşmə yeri çox yaxşıdır, parka baxan mənzildir. Bir də qonaq otağına baxaq. Daha sonra gəlin tanış olaq mənzilin eyvanı ilə, eyvandan baxışı prospektdədir, Heydar Park kənarıdır. Mənzil yalnız nağd pula satılır. Binada bütün kommunallar mövcuddur, fasiləsiz verilir qazı, suyu, işığı. 2 ədəd sürətli lifti var, daim işləkdir. Mətbəx buradır. düzen tanışoluq digər otaqlarla. Sənədələr kimi müqavilədir. Tam yaşayışlı binadır və etibarlı, güvənilir şirkətlərdən biridir. Burada yerləşir mənzilin növbət otağı. Burada yataq otağıdır. Və sonda tanış olaq mənzilin sanitar qovşağı ilə. Burada da yerləşir sanuzel. Ətrafda bizim YouTube kanalımıza abunə ola bilərsiniz, bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz və əgər sizin də satışda əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Bu günə bu qədər. Təşəkkürlər, sağ olun.